Əyri boyunluq körpələrdə tez-tez rast gəlinən bir patologiyadır. Bədənin başa nisbətən əyri dayanması və davamlı çevrilmiş formada olmasıdır. Əyri boyunluğun əsas səbəbləri hamiləlik zamanı keçirilən infeksiyalar, doğuş zamanı alınan travmalar və ya hər hansı bir əzələnin düzgün inkişaf etməməsi, onurğa fəqərələrinin hər hansı bir patologiyası ola bilər. Əyri boyunluğun bir neçə müalicə üsulları var. Bunlardan fizioterapiya, masaj, botoks terapiyası istifadə olunsa da effektivliyi aşağıdır. Nəticədə əməliyyata gətirib çıxara bilir. Osteopatiya proseduraları ilə əyri boyunluq 3-4 seansa tam aradan qaldırılır. Əyri boyunluq vaxtında müalicə olunmasa, gələcək yaşlarda boyunun fəqərəarası disk yırtığına və bir sıra degenerativ xəstəliklərinə səbəb ola bilir.